üç rayonun acer ışığı birbirinin boynuna atır. İndi kalmışam belə. Nə varaq, nətər eləyək. Kanalımıza müraciət edən Göranboy rayon sakini Elsevər Rüstəmov bildirir ki, yaşadığı fərdi yaşayış evində qaz, su və telefon xətlərinin olmasına baxmayaraq ışıq xətti yoxdur. Bununla bağlı, aidiyyət orqanlara müraciət etsələr də onlara ışıq sayğacı üçün imtina mesajı göndərilib. Qonşunun sayğacından istifadə edən şikayətçi evdə 6 övladının olduğunu və onların arasında az yaşlı, tələbə, şagird və fiziki məhdudiyyətli övladlarının olduğunu bildirərək, aidiyyət orqanların bu məsələni diqqətə almalarını və onlara yardım etmələrini xahiş edir. Bu yaşadığım yerdə 3 ildir məhkumlaşmışam. 6 uşağım var. Böyük qızım xəstədir. Mən də əlildir. Mən də əlləm. Qaz çəkmişik layihələndirməklə. Su çəkilibdir. Telefon çəkilib. İnternet çəkilibdir. İndi açan xidmətə müraciət elədik. İşığı sayğac qoymaq üçün. Dedilər, gedin rüsum, gəldilər, baxış keçirdilər Azər Işıqdan. Dedilər, gedin rüsumunuzu keçirin. Rüsumu keçirməyə gedəndə dedilər, açan xidmətdən sizə imtina gəlir. Ora havaqda daha yaşadığınız köhnə işıq idarəsi olub. Xahiş edirəm, ona görə də qaz, su nətər çəkilibsə, işıq da belə çəkilsin, devlətin pulunu ödəyək, işıqdan itibat edək. Uşaqlarım universitetdə oxuyanı var, az yaşlısı var, birə gedəni var, 6-cı sinifə gedəni var, 9-da oxuyanı var. Mən nə istəyirəm, müharibə işini istəmirəm onlar. Sayğac istəyirəm ki, mən də yandıram. Qonşudan istifadə edirdim, o da 20 manat, 25 manat ödü, çatdıra bilmədik. İndi 3 günlük verib qonşu, başqa bir qonşu, dünən axşam kəsiblər ki, smart kartdır, mən kartdan sənətə işıq verim, ay qonşu. Bax belə, qalmışıq ələksiz, çarəsiz. Xahiş edirəm, Mingəçevir Azər Işıq regionala gedirəm, deyir ki, Göranboy bilər. Göranboy Azər Işıqa gedirəm, deyir, Bakı bilər. Bütün bu üç rayonun Azər Işıqı bir-birinin boynuna atır. İndi qalmışam belə. Nə varaq, nətər eləyək? Nə olar, bizə də köməkli eləyən, biz də sayğac qoyaq, dövlətin pulunu keçirək.